Respublika günü və möhtəşəm zəfər münasibəti ilə Avstriyanın Baden şəhərində təşkil olunan Azərbaycan Mədəniyyəti günləri çərçivəsində qala konsert keçirilib. Tədbir Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı və Baden şəhər bələdiyyəsinin dəstəyi ilə baş tutub. Qala konsertdə əməkdar artist Qızıl Çınar Beynəlxalq Mükafatı Laureatı Fuad İbrahimovun dirijorluğu ilə Viyana Kamera Orkestri çıxış edib. Konsertdə Azərbaycan bəstəkarları Üzeyir Hacıbəyli, Qara Qarayev, Fikrət Əmirov, Niyazi, Cahangir Cahangirov, Akşin Əlizadə, Arif Məlikov, Tofiq Quliyev, Vasif Adı Gözəlov, Müslüm Maqamayev, Fərhad Bədəlvəli və digərlərinin əsərləri ifa olunub. Dirijor Fuad İbrahimov tamaşaçılara hər bir əsərin ifasından əvvəl onun bəstəkarı, əsərin tarixçəsi barədə məlumat verib. Qeyd edək ki, qala konsert Azərbaycan klassik əsərlərindən birinin premyerası ilə də yadda qalıb. Gənc Azərbaycan bəstəkarı, 44 günlük vətən müharibəsinin iştirakçısı Vüqar Məmmədzadənin Azərbaycan torpaqlarının azadlığı uğrunda şəhid olan silahdaşlarının ruhuna ithaf etdiyi Mənim Yolum adlı əsəri də ilk dəfə bu konsertdə səslənib. Qaboy və orkestr üçün bəstələnmiş əsəri Viyanada yaşayan və əslən Türkiyədən olan gənc qaboy ifaçısı İrem Mercan orkestrin müşahidi ilə ifa edib. Konsertdə solistlər, əməkdar artist Şəhriyar İmanov, Mərziyə Hüseynova, Orxan Cəlilov, Jalə Rəsulova və Etibar Əsədlinin ifaları böyük maraqla qarşılanıb.